Növbəti iştirakçımız Aynurə xanım. Hara gedirəm, deyirlər ki, hə, uca 40 yaşı var bu. Biz o kompleksi aşmaq niyyətindəyik. Onun dudaqları çox nazikdir. Dəyişikliklərə hazırsınız? Hazıram. Tənbəl tələbələr, qızardırıq. Necə yıxılmışam, elə də özüm qalxmaq istəyirəm. Zeytun yağları, sağlamlıq gözəldir. Təbriz Meyr, sağlamlığa yeni bir baxış. O ən güclü cazibə qüvvəsidir. Encanto və Enamore. Həyatda yaşanan ən ağır məqamlardan biri bizim sevdiklərimizdən və onların bizdən yorulmasıdır. Belə olan halda ən yaxşı çıxış yolu ayrılıqdır. Ayrılığın müddəti qarşı tərəflərin bir-birinə olan sevgisinin həddi ilə ölçülür. Həyatda sevdiyimiz, uğrunda hər addıma hazır olduğumuz bir varlıq da özümüzük. Bəs özümüzdən yorulduğumuz an hara gedə bilərik? Ayrılıq mümkündürmü? Əsla. 28 yaşlı Aynurə də öz zahirindən narazıdır. Maliki olduğu görünüşü ilə üz-üzə gəlmək istəmir. O da vəziyyətdən ən yaxşı çıxış yolunu ayrılıqda görür. Elə bu səbəbdən güzgüdəki Aynurədən azad olmaq üçün 10 yaş cavanlaş layihəsinə müraciət elədi. Bir oğul anası olan qəhrəmanımız maddi səbəblər üzündən həyat yoldaşından ayrılıb. Ailə həyatını deməli 2010-cu ildə qurmuşam. Ayrılmışam, bir il bundan qabaq ayrılmışam. Yəni, yaxşı olmadı vəziyyətimiz, yol getmədi, ona görə ayrıldım. Biraz problemlərimiz çıxdı maddi cəhətdə. Ona görə ayrıldıq ki, yoldaşım işləmirdi, ailəyə baxmırdı. Uşaqla qalmışdım tək. Elə qərara gəldim ki, mən özüm qərara gəldim ki, yəni bu problemə son qoymaq lazımdır. Ona görə də ayrıldım. Həyatda elə insanlar var ki, uğursuz nəticə onları daha bir cəhddən çəkindirmir. Aynurə bu qəbildən olan adamlardan deyil. Uğursuz ailə həyatı onu bu mövzudan uzaqlaşdırıb. Valla, gələcəkdə bu haqda heç fikirləşməmişəm. Çünki birinci dəfə taleyim pis gətirdiyinə görə, ona görə heç nə fikirləşmirəm. Gələcəkdə planlarım var ki, yaxşı irəliyə doğru getmək istəyirəm. Heç bu barədə fikirləşməmişəm. Ancaq fikrim odur ki, qəşək olun, özümə biraz baxımlı olun. Həyatda çox əziyyətlər çəkmişəm, çox problemlərim olub. İstəyirəm ki, oğlumu da, evladımı böyüdüm. Ona da onun üçün qazanım bu həyatda. Nə olub ona eləmək istəyirəm. Başqa ailə problemi istəmirəm qurmaq, xeyr. Valla, bilirsiniz, çox pis günlər keçirmişəm. Belə körə, nə bilim, danışmaq istəmirəm bu haqda. Yəni, çox çətin günlərim olub da, tək özüm, uşağı böyütdüm, nə bilim. Çox olub problemlərim. Göz yaşları bizim hisslərimizi ifadə edən ən güclü və ən son vasitədir. Amma daxilimizdə daha güclü olan bir hiss var. İstəmək. Danışa bilməyəcəm. İstəyirəm ki, özüm ayrıca olaraq yaşayım, özüm üçün ayağa da irəli gedim. Özüm istəyirəm ki, necə yıxılmışam, elə də özüm qalxmaq istəyirəm. Vaxtından əvvəl təşrif buyurmuş yaşlanma Aynurənin gələcək planlarına mane olur. Qəhrəmanımız bundan sonraki həyatında həmin maniyəni görmək istəmir. Hal-hazırda mənim əsas problem odur ki, biraz vidə doluyum. Hara gedirəm, deyirlər ki, hə, uca 40 yaşı var, bunu işə götürmürlər. Hal-hazırda problem odur ki, birinci növbədə işlə bağlı. Bugündən etibarən bizim iştirakçımızsız və təbii ki, ilkin şərtlərimizdən biri də diyetamıza riayət etməkdir. Diyetanı zeytuna yağsız fikirləşmək olmaz.
Və təbii ki, zeytun yağını eyni zamanda maskalar kimi də üzünüzdə və saçınızda istifadə edə bilərsiniz. Ümumiyyətlə, məişətinizdə zeytuna əksik olmasın. Zeytun yağları sağlamlıq gözəldir. Aynurə gəncdir. 28 yaş bir qadının gələcək həyatını planlaması üçün ideal dövrdür. Əvvəlcə onu şəhərimizin sakinləri ilə görüş gözləyir. Daha sonra cavanlıq uğrunda uzun bir yola çıxacaq. Bu yol şəhərimizin mərkəzindən başlayır. İştirakçımıza yaş verirsiniz. 30 yaş. Təxmini 36 yaş. 32, 35. Siz 34. Hanıma 32. 30. 33, 34. 35, 30 arası belə. 32, 33. 35. 35. Hanıma 2 yaş verərsiniz? 30. 32, 33. 32, 33. Aynurənin növbəti görüşü ekspertimiz qrad sarıqlama məhsulları ilə oldu. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bu həftəki qəhrəmanımız Aynurə xanımdır. Mən indi istərdim onu daha yaxından tanıyım. Hoş gəlmişsiniz. Çox sağ olun. Necəsiz? Yaxşıyam, sağ olun. Aynurə xanım, mənə maraqlıdır. Siz evdar xanımsınız yoxsa? Mən evdar xanımım. Evladınız var? Evliyəm, bir evladım var. Adətən belə deyirlər ki, evdar xanımlar passiv həyat tərzi sürür. Siz necə? Mən aktiv həyat tərzi sürürəm, hər gün hərəkətdəyəm, xoşum gəlir hərəkətdə olmaqda. Aynur xanım, boyunuz nə qədərdir? Boyum 1.58-dir, çəkim 48. Aynur xanım, mən sizi təbrik etmək istəyərdim. Sizin çəkiniz ideal çəkidən aşağıdır. Mən hətta deyərdim ki, sizdə çəki çatışmamazlığı var. Və buna görə də biz sizə qrad sarıqlama məhsullarından hər hansı birini tövsiyə etməyəcək. Yəni, sizə qətiyyən məhsullarımızı istifadə etmək olmaz. Mən hətta deyərdim ki, gələcəkdə yəni istəsəniz çəkinizi artıra bilərsiniz. Bu yerdə isə qrad sarıqlama məhsulları haqqında qısa məlumat. Qrad sarıqlama məhsulları tam təbii, bitki mənşəli, yüksək effektli, ən əsası isə təhlükəsiz vasitələrdir. Məhsullarımız bazarda yeni olmasına baxmayaraq, qısa müddət ərzində siz alıcıların etimadını və rəqbətini qazanmışdır. Qrad sarıqlama məhsulları iki çeşiddir. Kapsul və qəhvə şəklində siz alıcılara təklif olunur. Bu məhsulların tərkibləri müxtəlif olduğundan onların birini seçə bilərsiniz və yaxud istəsəniz elə ardıcıl da istifadə edə bilərsiniz. Arıqlamağa kapsuldan başlayıb qəhvə ilə davam edin. Vasitənin istifadəsinə dair əks göstərişlər olduğu üçün istifadədən öncə içlik vərəqi ilə diqqətlə tanış olun və yaxud hər zaman aktiv olan qaynar xəttimizə zəng vurun. Qrasiya ilə incəliyə doğru. She's a lady. Sorğu iştirakçıları Aynurəyə qarşı amansız oldular. Amma əksər hallarda amansız rəftar bizi cəsarətli addımlar atmağa məcbur eləyir. Aynurə də zamandan 28 yaşını geri almaq üçün ilk addımını atdı. Təbriz Mehir Tibb Mərkəzində tibbi müayinədən keçdi. 10 yaş cavanlaşmağa doğru gedən yolda onu hələ çox eksperimentlər gözləyirdi. Bu eksperimentlərə hazır olmaq üçün mənən və fiziki cəhətdən güclü olmaq lazımdır. Təbriz Mehir Tibb Mərkəzi hər iki halda qəhrəmanımıza yardım etməyə hazır idi. Problemin nə mənədir? Problemim ürəyimdə elə bir ki, qidalanma azdır, həm də oksigen çatışmamazdır. Mənə də exo eləyəcəm, o iki deyirsən, hava çatışmamaq vardır. Exo eləyəcəm, exoda görəm, klapaların düz işləyir, əzələr düz işləyir, ürəyin funksiyonu olur, normaldır, normal deyil, qıdalanmaq nə həddədir, onu exo ilə yoxlayam, sənə deyəm. Problemimiz nə mənədir? Problemim gözümdə qaşınma var. Aha, görməyiniz nə cürdür? Görməyiniz olmaz. Baş ağrıdır, zaten bunlar yoxdur. Gözümdə təsir olmadı.
Təzli qız var. Çoxdan var. Çoxdan. Allergiyaya qarşılmadan sonra olur. Yəni dərmandan istifadə edibsən ona xatir. Çənəzi qoya bilər sonra. Yaşadığımız problemler yüzünden Aynure qəlbən təbəssümü unutmuşdu. Ama bu aralar qəlbən təbəssüm məsləhət deyil. Çünkü qəhrəmanımızın ağız boşluğunda problemler var. Doktor Xaliq Hüseynovun diagnozu belədir. İcazə versəniz, mən sizin ağız boşluğunuzu bir müayinə edək, görək ağız boşluğunda hansı problemler var. Ondan sonra işimizə davam edək. Doktor Xaliq Hüseynov 2007-ci ildə Azərbaycan Tibb Universitetinin Stomatologiya Fakültəsinin məzunu olub. 2008-ci ildə Birləşmiş Ştatların New York və Miami Tibb Universitetlərinin Stomatologiya kafedrasında implantologiya kursunu tam keçib. Həmçinin 2010-2012-ci illərdə İsrailin Tel Aviv Universitetinin və Rambam Hospitalinin stomatologiya kafedralarında ixtisasını artırmışdı. Bununla yanaşı dünyanın bir çox ölkələrində Almanya, Ukrayna, İngiltərənin implantoloji kurslarında olub. Hazırda Bakı şəhərində stomatolog-implantolog kimi fəaliyyət göstərir. Qırışlar. Onlara laqeydliklə tamaşa eləmək mümkün deyil. Onlar nə vaxt təşrif buyururlar, heç xəbərimiz də olmur. Aynurə də onlardan azad olmaq istəyir. Müasir kosmetologiya, dəqiq desək, Debon Martinex Estetik Mərkəzi Aynurəni bu azadlığa qovuşduracaq. Qəhrəmanımızı bugün mezosa proseduru gözləyir. Gülsüm xanım, bir gün pasiyent üzərində nəyəcəyik? Bu metodun adı mezonitidir. Mezosaplar mı? Belə də demək olar. Aha. Bu metod bizə nə kömək edəcək? Biz burada burun dodaq nahiyəsində qırışlar var. Onları biz götürəcəyik aradan. Sonra karkas, çox maraqlı üz quruluşu var. Və bir-iki dənə problemlər var, onları biz mezosaplarla o problemləri aradan götürdürəcək. Ondan sonra o biri proseduralarda yəqin ki, biz botoksu istifadə edəcək burada qırışları götürdürmək üçün. Və ondan sonra mənim çox xoşuma gələn və uca bir ildən çox mən istifadə edirəm o metoddan. PRP, yəni plazma lifçiklə biz işləyəcəyik. Yəqin üzünə daha təravətli bir görünüş vermək üçün. O zaman biz o barədə danışacaq. Bədən quruluşu, xoş əhval, müsbət enerji, pozitiv ruh. Bütün bunları bizə bəxş edən bir məşğuliyyət var. İdman, fitness, pilates, masaj və s. və ilaxır. Aynurənin malik olduğu çəkini nəzərə alsaq, o da Astoria Fitness və Spa mərkəzinə pozitiv ruh salağında gəlmişdi. Deməli, sizin bədən quruluşunuz yaxşıdır.
bəzilərinə nisbətən siz demək olar ki, bəzilərinə nisbətən irəlidəsiniz. Biraz əzərlər özü bəlkə də deyil. Ekspertimiz kulinar texnolog Ceyhan Nur ilk dəfə idi ki, 10 yaş cavanlaş layihəsinin iştirakçısına yeməyi qadağan eləmədi. Lakin ona da pəhriz təyin etdi. Fərqli pəhriz. Hoş gəlmişsən Aynura. Necəsən? Nə var, nə yox? Tam dediyimiz vaxta gəlmişsən. Bravo. Keçən həftə səninlə danışmışdıq, söhbətimiz var idi ki, artıq mənim kulinariya kurslarıma yazılmaq istəyirsən. Çox gözəl. Elə bugündən inşallah baxaq mətbəxtə görək necə olacaq. Hazırsan mı? O zaman mən dayanmadan istəyirəm səni Səhri Şadlıq Sarayının mətbəxinə götürəm. Amma girməmişdən öncə sənə bir belə sualım var. Sən daha çox hansı mətbəx həvəsin var? Mən çox dünya mətbəxini sevirəm. Dünya mətbəxini. Bəli. O zaman dayanmadan istəyirəm belə daxil olaq gedək mətbəximizə. Nə deyirsən? Buyur, hoş gəlmisən. Aynurə, bir daha səni salamlayıram. Sən Səhri Şadlıq Sarayının mətbəxindəsən hal-hazırda. Tanış edim səni Fəridə, mənim şagirdim də özü. Fərid, Aynura xanım bugün bizim tələbəmizdir. Yəni bizim kursa yazılıb, digər yadında da əvvəlki iştirakçılar kimi xanımımız bizim mətbəximizdə, bizim əlimizdən yeməklər öyrənəcək. Eləmi? Öyrədəkmi? Bəli, öyrədəkmi. Xanımımızın həvəsi Avropa mətbəxinə, dünya mətbəxinədir. Mən də elə söz verdim, ona dünya mətbəxinə başlayacaq. Elə ilk mənədə nə məsləhət verirsən, hansı yeməkdən başlayaq? Muzaqdan başlayaq, istəyirsiniz ilk öncə ona muzaq yeməyini öyrədək. Gəl o zaman izahını verək. Muzaq Yunan mətbəxinə aid olan bir yeməkdir. Düzdür, bütün ölkələr istifadə edir o yeməyi, hazırlayır özünə məxsus. Amma biz bugün sırf Yunan mətbəxinə aid olan muzaq yeməyini orijinal sırda sənin üçün hazırlayacaq və sən də yazacaqsan və öyrənəcəksən. Sonra da evdə hazırlayacaqsan. Oldu mu? Başlayaq şimdi, azacıq zeytinə yağımızdan biz əlavə edirik ocağımıza. Və biraz da bu tərəfə, süt tələvəzləri hazırlamaq üçün. Yeməyin adı nə oldu? Yeməyin adını unutdum. Niyə? Hara baxırsan sən? Sən pis tələbəsən. Mən belə tələbələri mətbəxtə bilirsən də nə indirəm? Cəzalandırıram. Tənbəl tələbələr, hafizəsi zəif olan tələbələri bax bu şəkildə o üz bu üz qızardırıq. Yemək Yunan mətbəxinə aid olan bir yeməkdir. Yeməyin adı nə oldu? Yeməyimizin adı muzdaqdır, Yunan mətbəxinə aiddir. İçinə nələr gedir? İçinə gedir toyuq filesi, pomidor, biber, badımcan, kartoşka, bir də holland yeməyi. Çox gözəl. Aynurə, belişdən sonra bu yeməyi təkrarlayacaq, amma orasını mən artıq sizlərlə deməyəcəm. Gələn həftə deyəcəm necə hazırladı. Eləmi Aynurə? Çox gözəl. Aynurə malik olduğu çəki sayəsində yeməkdə limit tanımır. Lakin sağlam yemək mövzusunda limit hər zaman olmalıdır. Ekspertimiz zeytuna yağı bu barədə qidalanma mədəniyyətinin kredosudur. Zeytuna yağları təbiətin mükəmməl əsəridir. Onun tərkibində olan yağ və turşular azdır. Lakin bu yağ digərləri ilə müqayisədə daha asan həzm olunur. Zeytuna yağları hətta həzm sistemində problem, qara ciyər və öd kisəsi xəstəlikləri zamanı da qəbul olunur. Hətta belə xəstələrə zeytun yağı məlhəm kimi məsləhət görülür. Zeytun yağları sağlamlıq gözəldir. O ən güclü cazibə qüvvəsidir. Encanto və Enamore.
Zeytun yağları. Sağlamlıq gözəldir. Təbriz Meyr. Sağlamlığa yeni bir baxış. She's a lady. Oh, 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 she's a lady. O, ən güclü cazibə qüvvəsidir. Encanto və Inamore. Əgər vaxt qızıldırsa, o zaman biz insanlar brilliant qaşıyıq. Amma bu dəyərli daşın da qayğıya, qulluğa, cilalanmağa ehtiyacı var. O zaman Aynurəni əsl zərgərə həval edirik. O qəhrəmanımızı zərgər dəqiqliyi ilə dəyişəcək. Ekspertimiz Gülsüm Ağayva Aynurənin üzünə botoks proseduru tətbiq edəcək. Daha sonra burun dodaq nahiyəsinə yaluron turşusu vurulacaq. Aynurə xanım, bir həftə keçdi. Biz bugün sizinlə bir də görüşdük. Sizin qaş arası qırışınız var. Onu bugün biz botoksla götürəcək. Biz bugün burun dodaq ətrafında qırışlarınız var. Onları da bugün biz dolduracaq gialuron turşusu ilə. İndi gialuron turşusu boşluqları doldurub 2 gündən sonra sən üzvə baxacaqsan, bundan da yaxşı olacaq. Bizim proseduralarımızdan bir neçə gün keçib. Bugün biz bir də Aynurə xanımla görüşdük. Bugün biz dodaq nahiyəsinə gialuron turşusu vuracaq. Aynurə, 2-3 gün ərzində isti çay, isti kofe qəbul eləmək olmaz. Buyur, dura bilərsən. Gənc xanımlar güləriz olmalıdır. Bu təbəssüm bir də sağlam olsa, hər şey daha mükəmməl olacaq. Doktor Xaliq Hüseynov Aynurəyə bu mükəmməlliyi bəxş elədi. Aynur xanım, mən bundan sonraki həyatınızda sizə uğurlar arzulayıram. İnşallah dişləriniz kimində bütün həyatınız gözəl olar. Gələcəkdə sizə uğurlar arzulayıram. Doktor, çox sağ olun, sizə minnətdaram. Onlar bir dənə dişimə baxmaq. Çox qəşəng çıxıb, inanmazdım ki, mənim belə dişlərim çıxır. Çox sağ olun. Eksperiment tamamlanmaq üzrədir. Ekspertlərimiz zaman üzərində növbəti revanşı həyata keçirdilər. İndi isə hesabat vaxtıdır. Biz iştirakçımız Aynurə xanımın üzündə bizə lazım olan bütün kosmetoloji proseduraları həyata keçirdik. Və mən ekspert kimi fikrimcə Aynurə xanım indi hal-hazırda finala hazırdır. Aynurə xanım haqqında mən nə deyə bilərəm? Aynurə, keçən həftə artıq mən görmüşdüm bu xanım. Hətta mən yadınızda da sizə müraciət elədim ki, bu xanım bu proyektə qoşulub. Amma tam olaraq, yəni özü də baxanda nərmə nazik bir xanımdır, gözəl xanımdır. Yəni onun mənə elə gəlir çox asan olacaq onu tam olaraq daha da gözəlləşdirmək, daha da cazibədar eləmək.
Mən elə gəl, keçən həftədən də mən elə demişdim sizə. Aynurə mən elə gəl, artıq finala hazırdır. Çünki artıq belə bir qlobal bir dəyişikliyə ehtiyacı yoxdur. Gözəl bir xanım da artıq bizim kursa da yazılıb, mətbəx kurslarımıza yazılıb. Davamlı olaraq mən onun düzgün qidalanması haqqında məsləhətlər verəcəyəm və mətbəximizi, gözəl mətbəximizdə də yeməklər öyrədəcəyəm. Mənə elə gəlir ki, artıq o final hazırdır. Fərid, sən nə deyirsən? Mənə də elə gəlir, hazırdır. Biz də ona həm belə çətin bir yemək resepti də vermədik. Asandır. Asandır. Sadəcə istək lazımdır, eləmi? Ümid varam bacaracaq. Aynurə mən qalib görürəm, finalda görürəm. Bildiyiniz kimi Aynurə xanımın çəki ilə bağlı heç bir problemi yox idi. Sadəcə olaraq onun biraz əzərlərində boşluqlar var idi. Əzərlərini bərkitmək lazım idi. Müəyyən bir məsləhətlər verdim. İnşallah mənim məsləhətlərimə riayət eləsə, sözümə qulaq asa, nailiyyətlər əldə edəcək. Mənə elə gəlir ki, o finala hazırdır. İlkin müayinə edən zaman ağız boşluğunda müəyyən problemlərlə qarşılaşmışdıq. Bunu mən demişdim. Aynurə xanım da arxa çeynəmə dişlərini, bəzi çeynəmə dişlərində plombaya ehtiyacı var idi. Onları biz plombaya da bərpa etdikdən sonra ön dişlərində çoxdan bərpa olunmuş, metal keram konstruksiya ilə bərpa olunmuşdu. Bunlar Aynurə xanımın xoşuna gəlmədiyi üçün biz bu metal keramikaları ağız boşluğundan uzaqlaşdırdıq. Aynurə xanımın xoşuna gələcək bir şəkildə metal keramika konstruksiyası ilə bərpa etdik. Mən bir ekspert kimi düşünürəm ki, Aynurə xanım tam finala hazırdır. Manikür və pedikür prosesi iştirakçımızı zahirən 10 yaş cavanlaşdırmasa da, ruhən, mənən cavanlıq bəxş elədi. Bəxşişin sahibi Debon Martinex Estetik Mərkəzi oldu. İştirakçımız Aynurə xanımın əllərini spa manikür elədik. Bildiyiniz kimi indi qış fəsli olduğu üçün onun əlləri həddindən artıq baxımsız və dərisi çox quru idi. Manikürdən sonra Aynurə xanımın əlləri parafin maskası olundu. Parafin maskasından sonra isə biz onun dırnaqları həddindən artıq qısa olduğu üçün dırnaq qaynağı etdik. Bildiyiniz kimi onun qiyafəti müxtəlif olacağı üçün biz ona French manikürü etdik ki, bütün qiyafətlərinə uyğun gəlsin. Zövqümüz bizim etibarlı dostlarımızdandır. O, hər zaman bizə düzgün seçim etməkdə yardımcı olur. Misal üçün, indi sırada üslub seçimi gəlir. Ekspertlərimizin peşəkar zövqü bizə bu işdə lazım olacaq. Devon Martinex Estetik Salonu Life Color saç boyaları ilə birgə Aynurənin obrazına rəng qatacaq. Biz bu gün Aynurə xanımın saçını bir balaca dəyişdirməliyik. Onun daha model, daha müasir, daha çağdaş bir saç düzümü, saç kəsimi olmalıdır. Mənə elə gəlir ki, o uzunluğun bir balaca qısaldaq. Yəni o, çünki ehtiyac yoxdur o qədər uzun saça. Həm də ki, burada rənglə işləmək lazımdır. Problem deyil. Sizin məsləhətinizi almaq istəyərdim mən. Hansı rəngi məsləhət görərdiniz? Yəni, dəb də önəmlidir, amma əsas odur xanımın üz quruluşu önəmlidir. Yəni, üz quruluşuna uyğun gözəl boyaya salacağıq. İndi başlayaq biz işimizə. Əvvəl, zəhmət olmasa, əvvəl biz rəngi... Yer gəlmişkən deyim ki, Life Color da çox gözəl kraskadır. Yəni, saçın ağ hissələrini də tutur. İstədiyimiz effekti ilk iş gördükdə yəni alırıq. Yəni, qatqılara ehtiyac yoxdur, çox gözəl kraskadır. Yəni, istədiyimiz effekti alıb, xanımı necə lazımdır dəyişdirəcəyik. İnşallah qəşəng İnşallah. Bir, gözəl bir nəticə olar. İnşallah. Sizə uğurlar. Oldu, çox sağ olun. İtaliyada saça qulluq vasitələri istehsal edən Farmavita şirkəti 30 ildən artıqdır ki, Avropada bir nömrə brend adını qoruyub saxlayır. Dünyanın 40-dan çox ölkəsində populyar olan Life Color Plus saç boyası indi Azərbaycanda çox qısa müddətdə stilistlərin güvənilən saç boyasına çevrilmişdi. Tərkibində olan zəngin vitaminli yağlar sayəsində Life Color Plus saç boyası istifadə zamanı saçları zədələmir və saç dərisinə heç bir allergik təsir etmir. Möhtəşəm parlaqlıq verir və saçda rəngini uzun müddət qoruyub saxlayır.
digər saç boyalarından üstün cəhətləri ilə seçilir. Misal üçün, 110 zəngin rəng çeşidləri, 100 ml həcmi, istifadə zamanı xoşa gəlməz qoxusu yoxdur, ağ saçları 100% boyayır. Life Color Plus saç boyalarını bütün marketlərdən və gözəllik salonlarından əldə edə bilərsiniz. Life Color saç boyalarından istifadə edin ki, saçlarınız həmişə parlaq və sağlam olsun. İştirakçımız Aynura xanımın saçı 3 rəngdən ibarət olduğun üçün biz xanımın saçını qəhvəyə rəngi seçdik. Qəhvəyə rəng xanımıza çox gözəl yaraşdı. Bu rəngi xanımımız çox xoşuna gəldi. Biz də məmnun qaldı. Artıq iştirakçımız finala tam hazırdır. Üzümüzə əlavə etdiyimiz rənglər əslində bizim ifadə edə bilmədiyimiz fikirlərimizdir. Misal üçün, əksər hallarda qırmızı rəngə müraciət etməyimizin səbəbi bizim həyata, sevgiyə, həyəcana olan maraq və istəyimizin nəticəsidir. Aynurənin vizaj prosesində isə ekspertlərimiz qəhvəyi rəngdən istifadə edəcəklər. Bugünkü iştirakçımız Aynura xanımın gördüyünüz kimi göz qabaqları aşağı və sallaq olduğuna görə biz qəhvəyi və beş tonlardan istifadə edib, göz qapaqlarını arxa plana çəkib, qara eyelinerdən korreksiya edib, göz şəkillərini önə çıxartdıq. Beləliklə, biz xanımın bu makyajdan gözləri və dodaqlarını vurğuladıq. Hər son bir başlanğıcdır Aynurənin eksperimentinə. Son nöqtə məhz burada qoyulacaq. Necə deyərlər? Perspektiv həyata perspektivlə başlanılsın. Dəb dünyasının divalarından olan Mademoiselle Coco Chanel-ə görə hər bir qadının qarderobunda ən azından bir dənə klassik, rəsmi üslubda kostyum olmalıdır. Görək ekspertimiz Aynurə üçün hansı tərzi seçəcək? Aynurə, adətən sən iştirakçılarımızla ən sonda tanış olurdun. Artıq bu ildən onları seçənlərdən biri də sən idin. Artıq seçərkən sən bizim ilk iştirakçımıza üslub seçmişdin mi? Müsaləm. Seçim turlarında iştirak etməyim çox müsbət cəhətləri var. Onlardan da biri odur ki, mən iştirakçılarla daha yaxın tanış oluram. Onların bundan öncə necə geyim üslubuna baxıb digər edirəm. İstəyirəm yenilik həyatlarında olsun da. İndi Aynurə xanımı ilk seçmişik, ondan ötürü ki, bilirik ki, xanımda problemi yoxdur, artıq çəki ilə əsasən. Çünki üzündə olan müəyyən problemi kosmetoloji üsullarla aradan götürmüşük. İndi də istəyirəm onu daha bir yeni üslubda. Yəni ki, bildiyimiz kimi Aynurə xanım artıq anadır. Uşaqla bir yan-yana gedəndə, əlində uşaqla gedəndə, ona soruşsunlar ki, bu həqiqətən də sənin uşağındır, yoxsa bacındır, qardaşındır, ya da qonşundur. Çünki ona görə düşünürəm, yəni ki, belə klassik stildə geyindirməyək, nəsə belə şıltaq, yeni saçın rənginə uyğun olan bir rənglə tamamlayaq. Bir də düşünürəm, nəticə gözəl əldə olunacaq. Mən sənə tam inanıram və ümid edirəm və hətta bilirəm ki, sən Aynurənin, nəinki Aynurənin, hətta bizim verilişlərin içində də bir yeniliyə eləyəcəksin. İnşallah. Misalə, bildiyin kimi bir perspektivdə həmişə kolleksiyalara, ki, kolleksiyanın ortasında, axırında əlavələr olur. Yəni ona baxmayaraq perspektivdə yenə indirimlər davam edir. Bir də ki, bizdə indi möhtəşəm bir kampaniya keçirilir. Çünki 3 mal alana sizə 70% indirimdir. Çünki istər geyim, istər ayaqqabıda hamısında 70% edirik. Yəni demək olar ki, bütünlükdə üslubu burada tamamlaya bilərsən ayaqqabı, çanta, geyim alırsaq 70%-də indirim alırsaq. Bəli. Misal, mən fikirləşirəm ki, Aynurə xanıma bir tunik geyindirək. Çünki o daha maraqlı görsənər, daha cavan obrazını onu salar. Bir də o bluz bizim zalımızın o başındadır. Sizim gidə yaxınlaşaq, onu təqdim edək xanıma. Yaxınlaşaq, amma mənə elə gəlir ki, biz bluzu hansı bir lasinlərlə və ya corablarla giyinməliyik. Təbii ki. Burada çox belə gözəl bir uyğunluq yaranacaq. Bilirsən, nədən? Nədən? Çünki sizin də parçalar İtaliya mallarıdır, parçalarıdır. Bizim Incanto corablarımız da elə İtaliyanın brendidir. Xanımı tam İtalyan xanımı edə bilərik, obrazını. Gəlir, çox
cazibədar olacaq. Mən elə gəlir ki, bütün İtalyan xanımları kimi. Mahmud, mən elə gəlir ki, İnkantodan yüksək delli corabları biz seçməliyik. Bəli, onu Lasin əvəzli ediş kimi eləmək də olarsa. Aha. Buna görə düşünürəm, adısa 120-150 denlik biri. Corab xanıma seçək. Dedim, mən xanım biraz incədir, onun ayaqlarının daha da biraz incəliyini gizlətmək, dolğun göstərmək üçün. Mən düşünürəm, bu corablar çox köməli olacaq. Çünki burada, yəni, bəlkə də ekrandan hiss olunmu görünmür, bunlarda geçən öz naxışları var. Hansı ki, ayağı daha da dolğun göstərəcək. Elə arıq xanımlar üçün ideal bir variant. Bəli. Aha, bunu seçdik. Mahnur, İnkanto corablarının perspektiv mağazalarında da satışı olduğu üçün yəqin sən də bilirsən ki, təbii tərkibli olduğuna görə İnkanto corabları allergik reaksiyalar vermir və ən əsası da odur ki, xanımların qorxulu kabusu var ki, tez cırılan corablar. Bəli. Bax, İnkanto corabları bunlara daxil deyil. Yəni, bir neçə sezon siz bunları tam daşıya bilərsiniz əlinizdə. Xanımımıza verək. Təqdim eləyək. Bəli, bəli. Eyni zamanda da bir-iki dənə, mən bildiyim qədəri ilə, fərqli geyimlər də biz təqdim eləyəcəyik. Bəli. Aynurə xanım çox incə xanımdır. Hətta artıq incə olduğuna görə xanımın sinə sümgüləri daha qabarmış formada göstərilir. Bir də ki, boynu bədənə uyğun olan proporsiyada deyil, daha uzundur. Bunu gizlətmək üçün iki geyim seçdik. İkisində də qısa boğaz olan geyimdir. Düşünürəm ki, bu onun daha da incə, daha da zərif, daha da görkəmli göstərəcək. Məncə iki geyim də çox uğurlu alındı və xanım bu geyimləri gündəlik həyatda cəsarətlə geyinə bilər. Aynurənin növbəti görüşü ekspertimiz qrad sarıqlama məhsulları ilə oldu. Bu həftəki qəhrəmanımız Aynurə xanımdır. Aynurə xanım artıq finaldadır və deyərdim ki, yetərincə xarici görünüşü dəyişib. Mən hətta onu tanımadım. İstərdim Aynurə xanımı bir daha salamlayam. Xoş gördük. Sağ olun. Necəsiniz? Sağ olun. Aynurə xanım, biz sizinlə əvvəlcə verilişin əvvəlində danışanda mən sizə demişdim ki, sizdə artıq çəki ilə bağlı heç bir problem yoxdur və buna görə də biz Aynurə xanıma qrasiya vasitələrini təklif etmədik. Aynurə xanım, arzu edirəm ki, gələcək həyatınızda da bax bu hal-hazır ki, sabit çəkinizi qoruyub saxlaya biləsiniz. Və əgər nə vaxtsa artıq çəki ilə bağlı probleminiz olsa, biz qrasiya arıqlama məhsulları olaraq sizə hər zaman kömək etməyə hazırıq. Sağ olun. Bu yerdə isə mən sizə qrasiya arıqlama məhsulları haqqında ətraflı məlumat vermək istərdim. Qrasiya arıqlama məhsullarını artıq çəkidən əziyyət çəkən, pivə qarına olan, iyləmə müşahidə olunan şəxslər eyni zamanda bədəndə lazımsız toksiki maddələrin toplanmasının qarşısını almaq üçün məsləhət görülür. Qrasiya arıqlama məhsullarının istifadəsində müəyyən əks göstərişlər də mövcuddur. Məsələn, arterial hipertoniya, şəkərli şəkərsiz diabet, ürək damar sistemi xəstəlikləri, böyrək xəstəlikləri. Bundan başqa hamilə qadınlar, süd verən analar, 18 yaşdan aşağı, 60 yaşdan yuxarı olan şəxslərin qəbulu qətiyyən qadağandır. Bundan başqa cərrahi əməliyyatdan sonra sağlamlığı bərpa olunmamış şəxslər, antidepressantlar və digər arıqlacı vasitələr istifadə edən şəxslər məhsullarımızdan istifadə edə bilməzlər. Eyni zamanda vasitənin müəyyən şərtləri var. Əgər siz vasitənizi qəbul etmək istəyirsinizsə, öncə içilik vərəqi ilə diqqətlə tanış olun və yaxud hər zaman aktiv olan qaynar xəttimizə müraciət edin. Qrasiya ilə incəliyə doğru. Shine bright like a diamond. Shine bright like a diamond. Biz 10 yaş cavanlaş komandası olaraq yeni həyat üçün Aynurəyə vəsiqə verdik. Bu vəsiqədə onun təvəllüdü vizual olaraq 10 il dəyişdi. Təbii ki, rəsmi də. Bu vəsiqənin nə qədər etibarlı olması haqqında möhürü zaman vuracaq.
Arzularımız imkanlarımızdan böyük olan zaman ruhumuz daha çox sıxılır. Lakin möcüzələr sayəsində arzular reallaşanda ruhumuz azad olur. Və həmin vaxt xoşbəxtlik deyilən məfhum həyatımıza gəlir. Gözlərimizdə olan işıq, səsimizdəki titrəyiş ruhumuzun qələbəsidir. Aynurə də final günü analoji halı yaşadı.